Heydar Aliyev Fondunun Talassemiyasız Həyat namına proqramı çərçivəsində hemofiliya, talassemiya və digər qan xəstəliklərindən əziyyət çəkənlərə yardım məqsədilə İqtisadiyyat Nazirliyində növbəti qan vermə aksiyası keçirilib. Bu xeyirxahlıq çağırışına qoşulan İqtisadiyyat Nazirliyi və qurumların əməkdaşları donorluq aksiyasında qan veriblər. Həkim hematoloqlar tərəfindən hər bir donorun sağlamlığı öncədən yoxlanılmış və hər tərəfli tibbi müayinədən sonra onlardan qan götürülmüşdür tədarük olunan qan hemofiliyalı və talesemiyalı, həmçinin qana ehtiyacı olan digər xəstələrin müalicəsində istifadə olunacaq. Qanvermaksiyasına iyunun 14-də start verilib və 3 həftəyə yaxın davam edib. Artıq ənənəyə çevrilmiş bu humanitar aksiyada Xəliyat Nazirliyi və qurumların əməkdaşları hər il iştirak edirlər. Belə xeyriyyə tədbirlərinin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulur.